Deməli, bizim bugünkü dərsimiz fizik şəxslərin gəlir vergisi haqqında olacaqdır. Öncədən deyim ki, bu dərsi biz 2 və ya 3 dərsə keçəcəyik. Bir hissəsi də əmək haqqı bölməsi ilə bağlı olacaqdır. Baxaq görək, maddələr bu haqda bizə nə deyir? İlk öncə 95-ci maddədə deyir ki, bunun fizik şəxslərin gəlir vergisinin vergi ödəyicilər kimlərdir? Bunlar həm rezidentlərdir, həm qeyri-rezidentlərdir. Rezidentlə qeyri-rezident anlayışında əsas necə demişdik? Demişdik ki, 182 gündən, yəni az müddətdə, yəni ölkə arasında fəaliyyət göstərənlər nə hesab edilirdi? Yəni qeyri-rezident. Qalanlar isə rezident idi. Söhbət bu maddələrdə elə yerə olacaqdır ki, fərdi sahibkarlara da baxan bir məsələ maddələr olacaq. Niyə? Çünki fərdi sahibkarın özü də fiziki şəxs hesab edilir. Görək bunun vergi tutma obyekti nədir? Yəni vergi tutma obyekti necə tərif edir? Deyir ki, yəni nədən söhbət gedir? Vergi tutma obyekti də bundan öncə demişdik ki, vergi tutma elementləri var. Onlar içində vergi tutma obyektləri vardır, vergi tutma bazası da vardır. Deyir ki, rezidentlərin gəlirləri üzrə vergi tutma obyekti vergi ili üçün. Vergi ili üçün nədir? 1 yanvar 31 dekabr üçün rezidentdən bütün gəliri ilə gəlirdən çıxılan məbləğ arasında fərqdən ibarət olan hissə vergiyə cəlb edilir. Nə deməkdir? Yəni vergi nədən tutulacaq? Yəni bütün gəlirlər gəlirdən çıxılan məbləğ arasında fərq. Yəni biz belə ifadə edirik. Maddədən bunu çıxartdığımız qısa formada belə ifadə edirik. Bütün gəlirdən çıxılan məbləğ arasında fərq. Gəlirdən çıxılan məbləğ nə ola bilər? Xərclər ola bilər. Nə deməkdir? Bu deyir ki, bu deməkdir ki, gəlirdən, yəni xərci çıxıb onu vergiyə cəlb edəcəyik. Ona görə deyim, bu maddə elə bir maddələrdir ki, bunun bəzi hissəsi və yaxud elə ola bilər ki, azad olma ola bilər. Məsəl üçün, bütün gəlirlərdə müəyyən qədər azad olma olar, o çıxılar, o vergiyə cəlb edilir. Bir yanaşma bundan ibarətdir. Deyir bu maddə ilə bağlı. İkinci yanaşma da odur ki, nələ vergiyə cəlb edilir? Vergi ilə bağlı bütün cəmi gəlirlər bura cəlb edilir. Tutaq ki, işçi əmək haqqı alır 1000 manat, 1000 manatın 14%-nə vergi tutulur. Görürsünüz? Elə də ola bilər ki, məsəl üçün, 1000-dən müəyyən qədər azad olma olar, 200 azaldılar, 800-dən hesablanır. Yəni, burada 2 milyar əldə elədik, 96-cı maddə ilə bağlı. İndi baxaq, görək, bununla bağlı bir nümunəmiz var. Çalışacaq nümunələr üzərindən gedək. Deyək, sahibkarlıq fəaliyyətə məşğul olan fizik şəxs gəlir vergisinin ödəyicisidir. Eyni zamanda rezident səhmdar cəmiyyəti müəyyən qədər payız malikdir. Deməli, sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxs nə deməkdir? O demək ki, yəni fərdi sahibkar. Gəlir vergisinin ödəyicisidir. Yadda saxlayın, fərdi sahibkarla bağlı olanların adətən gəlir vergisi ödəyicisi deyirlər. Hüquqi şəxs statusu ilə bağlı olaraq vergi ödəyicilərin isə mənfəət vergisi deyirlər. 2017-ci yekunlarına görə fizik şəxsin sahibkarlıq fəaliyyətini əldə etdiyi ümumi gəlir olur 10.000 manat. Gəlirdən çıxılan xərcləri də olub 4.000 manat. Dividend gəliri də olub 1000 manat. Onda necə olacaq? Onda birinci meyara görə 10.000-dən 4.000 çıxacaq, qalacaq 6.000. Vergi tutma obyekti bu olacaq. Bu, məsəl üçün, 50-lik ilə də bağlı ola bilər. Məsəl üçün, tutaq ki, biri 50 şəxs var, bir də sağlam şəxs var. 50 şəxsdən belə bir şey, yəni 50 şəxsdən 200 manat məsəl üçün azaldı, 800-dən hesabı. Bir də var 1000 manat üzərindən. Bu, azad olmada bura daxildir. Deməli, nə olacaq? 10.000-dən 4.000 üçün 6.000, deməli, vergi 6.000-ə hesablanacaqdır. Bir də var ki, müəyyən şirkətə paya sahibdir, dividend gəlir əldə edir. Artıq burada xərc olmadığına görə 10.000 manat gəlir olubsa, bunun vergi tutma obyekti, yəni 1000 manat olacaq. Gördünüz, birinci meyar üzərindən oldu ki, vergiyə cəlb edilən bütün gəlirlər, məsələn, bu dividend gəliri bu meyara daxildir. Bu sahibkarlıq fəaliyyəti üzrə əldə edilən 10.000
gəlir və ondan 4.000 də xərc çıxanır, qalan 6.000 isə bu meyara daxildir. Sonra başqa maddəmizdə deyir ki, tutaq ki, deyir ki, burada Azərbaycan Respublikasında daimi nümayəndəlik vasitəsilə fəaliyyət göstərən qeyri-rezident vergi ödəyicisi daimi nümayəndəlik əlaqədar vergiyə cəlb edilən gəlirlər üzrə gəlir vergisinin ödəyicisidir. Yəni, başqa xarici bir şirkətin Azərbaycan daimi nümayəndəliyi var. Yəni, onlar da vergiyə cəlb edilən gəlirlər üzrə gəlir vergisinin ödəyicisidir. Necə hesablanacaq vergiyə cəlb olunan gəlir? Ümumi gəlirlə həmin dövrdə bu gəlirin əldə edilməsi ilə əlaqədar olan çəkilən və gəlirdən çıxılan məbləğ arasında fərq. Yuxarıda qeyd elədiyimiz kimi gəlirdən xərc çıxılacaq, ümumi mənfəət qalacaq, onun üzərində hesablanacaq. Baxaq, tutaq ki, biz burada bu maddəni hesablamaqda bizim buradan hesablama mexanizmi tam vermək deyil. Hədəf göstərmək lazımdır ki, vergi tutma obyekti nədən ibarətdir? Tutaq ki, deyir ki, daimi nümayəndəlik vasitəsilə fəaliyyət göstərən qeyri-rezident vergi ödəyicisi 2018-ci il ərzində Azərbaycan Respublikasında sahibkarlıq fəaliyyəti 6.000 manat gəlir əldə edir və gəlirin əldə edilməsində 2.400 manat xərc olur. Demək, 6.000-dən çıxacaq 2.400, qalacaq 3.600, vergi tutma obyektimiz olacaq 3.600. Sonra, başqa misalda deyir ki, təkcə qeyri-rezident, yəni fiziki şəxs, yəni 2018-ci ildə 120 gün müddətində Azərbaycan Respublikasında sahibkarlıq fəaliyyətlə məşğul olur. Nəsə gətirib satır, belə fərq eləmir və ya xidmət göstərir. 15 manat gəlir əldə edir. Gəlirin əldə edilməsinə bağlı xərclərdə 5.000 manat olur. Nə olacaq? 15.000-dən yenə 5.000 çıxılacaq, 10.000 qalacaq, 10.000 onun vergi tutma obyekti hesab ediləcək. Bunda nümunəsi budur. Sonra əsas, görək bizim gəlir nədir? Gəlir anlayışına necə tərifdir? Biz əvvəlki dərsimizdə gəlir anlayışı ilə bağlı bir təsnifatını vermişdik. Rezident vergi ödəyicisinin gəliri onun Azərbaycanda və Azərbaycan hüdudlarında əldə etdiyi gəlirin ibarətdir. Tutaq ki, bizim vətəndaş da ola bilər, bizim şirkət də ola bilər. Onun bizim ölkədə əldə etdiyi gəlir də vergi tutma obyektidir. Onun xaricdə əldə etdiyi gəlir də vergi tutma obyektidir. Həmçinin ancaq qeyri-rezidentin vergi ödəyicisinin gəliri onun Azərbaycan mənbəlindən əldə etdiyi gəlirdən ibarət. Niyə? Çünki ancaq Azərbaycandan qazandığı gəlirdən vergi verir. Öz ölkəsində qazandığı ölkədən ölkənin vergi orqanına gəlir, hesabat verir. Gəlirlərə nələr daxildir? Görə gəlirlər anlayışı nələr daxildir? Biz bundan əvvəlki dərsimizdə ifadə eləmişdik ki, gəlirlərin təsnifatını vermişdik və orada da ifadə eləmişdik ki, o gəlirlərdən biri muzlu işlə əlaqədar olan gəlirdir. Muzlu iş nədir? 13-cü maddə bizə nə deyirdi? Muzlu iş əmək müqaviləsi əsasında yerinə yetirilən əmək fəaliyyətdir. Bizdə bir də var, muzlu işə aid olmayan fəaliyyətdən gəlir. Bu ikincidir, 97.3 ikinci maddəsidir. Bir də var ki, 97.3 üçüncü maddəsinə deyil, vergilərdən azad edilən gəlirlərdən və əsas vəsaitlərin yenidən qiymətləndirilməsi yaranan artımdan başqa bütün gəlirlər. Niyə onu artım qırmızılamışam? Deyir ki, əsas vəsaitlərin yenidən qiymətləndirilməsində yaranan artımdan başqa bütün gəlirlər. Yəni, nə deməkdir? Bu demək ki, əsas vəsaitlərin yenidən qiymətləndirilməsi yaranan artım real gəlir hesab edilmir. Niyə? Çünki o bir alış-satış əməliyyatı ilə bağlı deyil, yenidən qiymətləndirmə ilə bağlıdır, bazar dəyər artması ilə bağlıdır. Bunda bir xüsusi bir sənəd əsası yoxdur. Yəni, tələb təklif qiymət əsasında olan bir artımla bağlıdır. Ancaq mən bununla bağlı olaraq yenə də bunu daha rahat başa düşülməsi üçün burada mühasibə çotuna müəyyən istinad verəcəm ki, biləsiniz. Yenidən qiymətləndirmədən bağlı olan gəlir nə demək? Öncədən deyim ki,
Bu gəlir dəyər artımı mənfəətlə bağlı, real satışla bağlı deyil. Yəni dəyər artımı satışla bağlı olmadığına görə bu real gəlir deyil. Tutaq ki, belə bir şey olsaydı nə olardı? Baxaq, tutaq ki, bina əldə edib müəssisə 100.000 manat. Bank hesabından pul çıxıb 100.000 manata sahib olur. Yəni qaymə, real dəyəri 100.000 manat. Ancaq sonra növbəti ildə o 100.000 manatlıq binanın dəyəri, bazarda dəyəri artıb olubdur 125.000 manat. Bu zaman bunun nəticəsində olan dəyər artımına müqabiləşməsi bu cür olur. Bu dəyər artımı 125.000 burada verirlər torpaq tikili avadanlıq kimi. Yəni əsas dəyərdən başqa, bu 100.000-dən başqa. Ancaq bunu burada yazmırlar ki, satışla bağlıdır. Yəni 601-ci hesabda yazmırlar. Və sair satışda 611-ci hesabda yazmırlar. 331-də yazırlar. Biz bilirik ki, 300-lə başlayan hesablar nə ilə bağlıdır? Kapitalla bağlıdır. Ona görə də yenidən qiymətləndirmə nəticəsində yaranmış bazar dəyəri artımına amortisasiya xərci də hesablanmır. Ona görə hesablanmır ki, bu, yəni biz götürüb amortisasiyanı da 125.000 üzərini hesablamırıq. Həm onu gəlir kimi tanımırıq, vergisini ödəmirik. Həm də onu amortisasiya hesablaya bilmirik. Və xərc kimi də silinmir. Xərc kimi silinməməsi nə deməkdir? Bu o deməkdir ki, bu elementi biz mənfəət zərər haqqında hesabatda göstərtmirik, aparıb kapitalda dəyişiklik haqqında hesabatda göstərin. Yəni neçədə? 331 nömrəli hesabda göstərin. Tam tərsinə olsaydı, əgər aktivin dəyəri düşsəydi nə olardı? Məsələn, 150.000 bir avadanlıq olubdur, dəyər düşüb olub 140.000. Burada da onun kimi. Burada da onun kimi. Burada da tam tərsini olacaq. Burada tam tərsini olacaq. Yəni, burada mənim hədəfim mühasibə çoxundan bir istinad gətirməklə sizə göstərməkdir ki, qiymətləndirmə nəticəsində yaranan gəlir, real gəlir deyil, vergi hesablanmır və ona amortisasiyada hesablanmır. Verginin yanaşması bundan ibarət. Keçən muzlu işinə əlaqədar olan gəlirlər. Nələr daxildir? Deyir ki, fizik şəxs tərəfindən muzlu işinə əlaqədar alınan gəlir nələr? Əmək haqqı daxildir. Əmək haqqı. Bu işdən alınan hər hansı ödəmə fayda daxildir. Əmək haqqı da olsa, hər hansı əlavə bir ödəniş də olsa, fayda da olsa, bunun hamısı nədir? Gəlir fəaliyyətdir və muzlu işinə əlaqədar olan gəlir fəaliyyəti. Muzlu iş nədir? Muzlu iş o ki, əmək müqavilən var. Ya sənə ödənişi əmək haqqı kimi verirdilər, ya hər hansı bir ödəmə kimi verirdilər, ya da hər hansı bir fayda kimi. Və ya fayda yazıb ki, yəni istənilən haqqında işçiyə hədiyyə də versən, başqa bir şey də versən, borcunu da bağışlasan, istənilən alırsan, əmək haqqını hesab ediləcək. Sonra deyir ki, aşağıdakı göstərilən məbləğdən işçinin əldə etdiyi gəlirə görə ödədiyi hər hansı xərc çıxıldıqdan sonra qalan məbləğə bərabər. Nələr? Bunlar nələr daxil? Məsəl üçün, deyir ki, fizik şəxsə banklası kredit tərəccində olan faiz dərəcəsinin aşağı faiz dərəcəsi su da verildiyi halda. Nümunə göstərdim. Su da deyəndə kredit nəzərdə tutulur. Kredit nəzərdə tutulur. Verildiyi halda bu tipli sudalar banklası kredit tərəccündən olan faiz dərəcəsinə uyğun faiz ödənməli olan məbləğlə aşağı faiz dərəcəsinə uyğun ödənməli olan məbləğ arasında fərqdir. Çox da lazım deyil. Yəni, ilkin variantda siz bunu rast gəlməyə bilərsiniz. Ancaq nümunə verəcəm ki, biləsiniz ki, bu nə ilə bağlıdır. Tutaq ki, 2016-cı il fevral ayının 10-da müəssisə işçisinə bir müddətinə 2000 manat məbləğində suda borc verir. İllik faiz olub 8%. İşçinin də aylıq vəzifə maaşı 400 manat. Kreditin verildiyi vaxtda banklar arası kredit tərəfindən faiz dərəcəsi olub 14%. Deməli, müəssisənin verdiyi faiz 8%dir. Yəni, ölkə banklar arası faiz dərəcəsi də 14%dir.
deməli 8% olanda 8 məsələn 2000-in 8% 160 manat, 14% hesablayanda da olur 280 manat. Bu o deməkdir ki, arada fərq 120 manat eləyir. Bu demək, deməli işçinin aylıq gəliri olur 520 manat. 400 manat aylıq vəzifə maaşıdır. 120 manat da onun kimi hesablayır. Verici deyir ki, belə bir variant olsa ki, yəni ölkədə banklar faizlə, aşağı faizlə versən, o demək bu dolar yon işçiyə faydan deyibdir. Mən o faydanı da gəlir kimi hesablayacağım. Yoldaşlar, bura kimi aydındır. Sonra deyir ki, işə götürən öz işçisinə malı, işi və ya xidməti təqdim etdiyi, yəni təqdim etmə anlayışını izah eləmişdir. Yaxud hədiyyə verdiyi halda bu cür malların, işçilərin xidmətlə bazar qiyməti ilə dəyəri. Bazar qiyməti nədir? Yəni real bazar qiyməti, tələblə təklifin kəsişdiyi qiymət. Görək nə deyir? Deyir ki, fərdi sahibkar bazar qiyməti 300 manat olan pencəyi öz işçisinə hədiyyə etmişdir. Bu zaman 300 manat işçinin muzlu işlə əlaqədar əldə etdiyi, yəni aylıq gəlirlə əlavə ediləcək. Və yaxud öz işçisinə məsəl üçün istehsal etdiyi ətri 40 manata satıbdır, ancaq həmin məhsulun bazarda 60 manatdır. 20 manat dolar yoluna işçiyə əlavə fayda verdiyinə görə, yəni dolar yoluna fayda verdiyinə görə o aylıq gəlirini əlavə ediləcək. Aylıq gəlirini əlavə etmək nə deməkdir? Vergi tutma obyekti əvvələ 400-dürsə, yəni 400 alırsa, yəni sırf vəzifə tarifi maaşı. Burada məsələn bir pencəkdə, yəni buna da bir pencək hədiyyə eləyirsə 300 bu olacaq, 700. Məsəl üçün, yəni 20 manatda əlavə bir şey verəcəksə olacaq 720 manat. Demək 720-nin onun yəni aylıq gəliri hesab ediləcək və onun üzərindən vergi tutulmalıdır. Verginin yanaşması bunun ibarət. Sonra deyir ki, müəssisə öz işçisinə mənzil təmirini etmiş. Məsələn, işçisi də imkanı yoxdur, müəssisə onu təmir edir. Ola bilər, mümkün. Necə eləyə bilər? Tutaq ki, işçidir, imkanı olmaya bilər və yaxud uzun müddətli ona perspektiv görə bilər, dəstək ola bilər, öz tikinti şirkəti ola bilər, yəni onu da evin təmir elətdirə bilər. Variant olanda nə olacaq? O zaman faktiki maliyyə dəyəri olur 2500 manat. Ancaq o işçisi olduğu halda 2000 manat ödəyibdir. Bu o deməkdir ki, bu zaman 500 manat deyir ki, həmin işçinin gəlir kimi nəzərə alınmalıdır və ondan vergi hesablanmalıdır. Və yaxud işçinin xərclərin əvəzən ödənildiyi halda, tam yenə işçinin maaşı 500 manatdır. Fərdi sahibkar maddi çətinlik səbəbindən aylıq mənzil kirayə haqqında yəni şirkət ödəyir. 200 manat əlavə edir. Bu zaman nə olacaq? Bu o deməkdir ki, onun əmək müqaviləsində əmək haqqısı 500 qeyd edildiyinə baxmayaraq, ona vergi hesablanarkən 700 üzərinə hesablanmalıdır və kirayə haqqı da onun üzərinə gəlinməlidir. Və yaxud 98.2.4-cü maddəsi deyir ki, işçinin işə götürənə olan borcunun və öhdəliyin bağışlandığı halda işçinin müəssisəyə borcu ola bilər, müəssisə rəhbəri onu bağışlaya da bilər və yaxud öhdəliyində yəni sıfırlaya bilər. Bu zaman nə olacaq? O zaman öhdəliyin məbləği qədər də onun yəni hissəsi işçinin əmək haqqısına daxil ediləcək və vergi ondan hesablanacaq. Məsəl üçün, işçinin aylıq əmək haqqı 380 manatdır. Həmin işçinin müəssisəyə 300 manat borcu var. Ancaq sonra müəssisə rəhbəri görür ki, onun gücü çatmır, onu bağışlayır. O zaman yəni onun vergi tutma obyekti 380 manat yox, əmək müqaviləsi 380 qeyd edildiyinə baxmayaraq o yox, deyir ki, bu 680 üzərindən olmalıdır. Yəni, verginin yanaşmasının ibarətdir ki, vergi deyir ki, sən hədiyyə deyiləsən, işçinin borcunu da bağışlasan,
nə bilim, bazar dəyərindən aşağı qiymətə də versən, hər hansı bir dolayı yolla fayda da versə, dəxili yoxdur. Bu işçinin nədir? Gəlirinə daxildir. Vergi ondan hesablanmalıdır. Yəni, deyir ki, hədiyyə eləyirsən, tamam. Onu hədiyyə eləyirsənsə, mənim də payımı ver. Yəni, mədəni yolu budur. Qısa forması budur ki, mənim də payımı verilməlisən. Sonra, işə götürən tərəfindən ödənilən sığorta haqları. Ola bilər, tutaq ki, işçinin vergiyə cəlb edilən gəlir 300 manat. Ancaq müəssisə rəhbərliyi 2 il müddətində yerli sığorta şirkətində könüllü sığorta vasitəsilə işçinin həyatın yığım sığortasını həyata keçirir və hər ayda 200 manat işçinin əvəzindən pul ödəyir ki, işçi qocalarsa, yaşlanarsa, başına bir gözlənilməz hadisə gələrsə, bununla bağlı olaraq da yəni işçiyə bir faydası, işçiyə bir dəstək xarakter olur, belə bir şey yəni eləyir. Bu zaman yəni verginin yanaşması ondan ibarətdir ki, onun aylıq vergi 300 manatdan yox, əksinə 500 manatdan hesablanmalıdır. Digər hallarda, məsəl üçün, burada var ki, təhdil hesab şəxsə verilən, məsəl üçün, məbləğ ola bilər. Təhdil hesab şəxs nədir? Demişdik ki, yəni, müəssisənin rəhbərliyi tərəfindən müəssisənin ehtiyacları üçün, müəyyən xidmətdən ödənilməsi üçün, əməliyyat fəaliyyəti üçün, ezamiyə məqsədləri üçün işçiyə verilən məbləğdir. Ona deyirik təhdil hesab məbləğ, 244 nömrəli hesabdaydı. İşçiyə də deyirik təhdil hesab şəxs. Və adətən bu məbləğ 5 gün ərzində geri qaytarılmalıdır, istifadə edilməlikdir. Geri qaytarılmadıqda həmin məbləğ də işçinin nə hesab ediləcək? Gəlir hesab ediləcək. Ancaq burada 98-3-cü maddəmiz var. Burada nə deyir? Faktiki ezamiyə xərclərinin və digər işgüzar xərclərinin əvəzlərinin ödənilməsi gəlirə daxil deyildir. Nə deməkdir? İşçi ezamiyyətə gedirsə, bununla bağlı işçiyə əmək haqqından əlavə pul ödənilir. Bu, gəlir hesab edilir. Yəni, bu onun kimi olmayacaq. Bu, ayrıca bir şeydir. Düzdür. Yəni, bu işçinin gəliri hesab edilmir. Bundan da bir vergi hesablanmayacaq. Biz bura kimi qeyd elədiklərimizi belə ifadə edirik, yekunlaşdıra bilərik. Birincisi, muzlu fəaliyyətdən gəlirə nələr daxildir? Əmək haqqı, işdən alınan hər hansı ödəmə və fayda daxildir. Vergi tutma obyekti budur. Yəni, 98-ci maddə deyir ki, yəni, muzlu fəaliyyətdən gəlirə nələr daxildir və bunlardan da vergi hesablanmalıdır. Öz işçisinə natura şəklində malın, işin və xidmətin, yaxud hədiyyən bazar qiyməti ilə dəyər daxildir. İşə götürən öz işçisinə xərclərin ödənildiyi məbləğ daxil. Dedim də, kirayə haqqını ödəyə bilər. İşçinin borcu ola bilər müəssisənin rəhbərliyi onu bağışlaya bilər. Bu məbləğdə yəni, işçinin gəlir hesab edilir. Yəni, həm müəssisənin öhdəliyidir ki, onu da işçiyə az versin, tutsun, ödəsin dövlət büdcəsini. İşə götürən tərəfindən ödənilən sığorta haqları da orada daxildir. Aylıq işçinin əmək haqqısına əlavə edilir və vergi onun hesablanır. Həmçinin işə götürən tərəfindən işçi üçün ödənilən yenə sığorta haqlarını dedik, onlar daxildir. Həmçinin işçiyə verilən təhdil hesab məbləği geri qaytarılmadıqdır. 1000 manat verilibdir, 800-ün işçi təyinatı üzrə istifadə edib, 200 manatın qaytarılmışdır. O 200 manatı işçinin gəlir hesab ediləcək. Muzlu fəaliyyətdən gəlir nə daxil deyil? Faktiki ezamiyə xərclərinin məbləği daxil deyil. İşgüzar xərclərinin əvəzinin ödənilməsi daxil deyil. Yəni, müəssisənin bir fəaliyyətinə bağlı olaraq, da ki, bir sərgi təşkil eləyər, bununla bağlı olan müəyyən xərclər çıxar, işgüzar xərclər çıxa bilər. Bunların hamısı da, yəni, bununla bağlı olaraq da gəlir fəaliyyətinə daxil deyil.
Tabii işçiyə taksi pulu belə ki, al, mən bunu verirəm. Sən get, yəni marşrut kartdır da. Karta məsəl üçün pul ödəyibdir, deyir ki, sən nəqliyyatdan istifadə elə, məsəl üçün. Və yaxud nə bilim, biznes kartına pulu var, deyir ki, mən pulu qoyulub, sən rahatçılığına gediş-gəlişdə istifadə elə. Bu dolayı yolu işçinin gəliri hesab edilmir, ancaq müəssisənin də xərci hesab edilir. Muzlu iş aidi, bura kimi qeyd elədiklərimiz muzlu fəaliyyətdə onun gəlirlərinin nəticəsinə bağlı olan bölmədir. İndi isə muzlu işə aid olmayan gəlirlərə nələr daxildir? Deyir ki, bunların özdə iki yerə bölünür. Nə deyir? Muzlu işə aid olmayan fəaliyyətdən gəlirlər sahibkarlıq və qeyri-sahibkarlıq fəaliyyətdən gəlir olmaqla iki yerə bölünür. Sahibkarlıq fəaliyyətindən gəlirlər nələr daxildir? Deyir ki, sahibkarlıq fəaliyyəti məqsədlər üçün istifadə olan aktivlərin, məsələn, avadanlığın ola bilər, istismar eləmişsin, satmışsın, malın ola bilər, sata bilərsin. Əldə edilməsindən gəlir. Yəni, bunlar satırsa, mal satışı gəlir, əmlak satışı gəlir. Bununla bağlı olan bu sahibkarlıq fəaliyyətinin gəlirlərinə daxil. Sonra başqa bir yer deyir ki, sahibkarlıq fəaliyyətinin məhdudlaşdırılması və müəssisənin bağlanmasına razılıq verilməsinə görə alınan gəlir. Bura daxildir. Sonra, burada əsas maddələrdən biri. Baxın, mən burada əsas vəsaitlərin təqdim edilməsindən alınan və bu məcəllə 114.7-ci maddəsinə uyğun olaraq gəlirlər daxil ediləməlidir. Əsas vəsaitin təqdim edilməsindən gəlir nə deməkdir? Əsas vəsaitdə nədir? Əsas vəsaitdə deyir ki, dəyəri 500-dən artıq olan, amortizasiya edilmə xüsusiyyətinə sahib olan maddi aktivlərə əsas vəsaitlər deyirlər. Tutaq ki, istismar eləyib, axırda ləğv etmə dəyər gəlib çıxıbdır 400 manata. O götürüb onu 700 manata satır. Nə olacaq? Bu olacaq onun gəliri. Bir də var qeyri-sahibkarlıq fəaliyyəti üzrə olan gəlirlər. Bura nələr daxil? Faiz gəliri, dividend gəliri, əmlakın icarə verilməsindən gəlir, royaltı gəliri, bunlar. Və ya vergi ödəyicisinə bağışlanmış borcu məbləği. Və ya sahibkarlıq fəaliyyətinin məqsədləri üçün istifadə olunmayan aktivlərin təqdim edilməsindən gəlir. Nə ola bilər? Dediyim kimi də. Yəni, bir sahibkarlıq fəaliyyətinin istifadə edilən bir aktiv ola bilər, götürər onu sata bilər, məsələn. Təqdim illi ərzində alınan hədiyyə və miraslar məbləği orada. Tutaq ki, notariuslar tərəfindən olan, məsəl üçün, xüsusi notarius tərəfindən aparılan notariat hərəkətləri, habelə notariat hərəkətləri əlaqədar göstərilən xidmətlərə görə alınan haqlar da bura daxildir. Niyə bunu deyirəm? Yəni, demək istəyirəm ki, vergi məcəlləsi notariuslara baxan tərəf var, vəkillik fəaliyyəti. Yəni, universal bir qanundur. Hər bir sektor, hər bir şəxs özünə aid, yəni, özünə baxan yönü ilə özünə aid maddəni burada tapa bilər. Gəldi. Əsas 101-ci maddəmizə gəldi, əmək haqqı ilə bağlı olan bölməyə. Deməli, yoldaşlar, deməli, əmək haqqı ilə bağlı olaraq 2019-cu ildən 2025-ci ilə kimi 7 il müddətində, yəni başqa, yəni özəl sektorda başqa, yəni 8.000-ə kimi heç nə ödəmirdi. 8.000-dən sonra 14%-ni ödəyirdi. Sadəcə 2026-cı ildən sonra bu qaydalar dəyişdi. Hal-hazırda olan mən bu qaydalar sizin, yəni diqqətinizə çatdırıram. Məsələ odur ki, sektor iki yerə bölünür.
vergi məsələsi. Bir deyək ki, dövlət sektoru və neft-qaz sahəsində fəaliyyət olan xüsusi sektor üçün qayda belədir ki, deyək ki, əgər işçinin bu hansı sektor üçün dövlət sektoru olacaq, bir də neft-qaz sahəsində fəaliyyət olmayacaq. 2500-ə kimi əmək haqqı alırsa, onun 14%-ni tutacaq. 2500-ə qədər olan hissənin. Ondan artıq olan hissənin 25%. Burada 350-si nə ilə? 350 onu göstərir ki, bu 2500-ün 14%-dir. Bax, budur. Onu görə yazıb 350, üstəcə 2500-ün 25%. Tutaq ki, işçi əmək haqqı 3000 alırsa, necə olacaq? Olacaqdır ki, 2500 vurulsun 14%, üstə gələk 3000 çıxsın 2500 vurulsun 25%. Bu dövlət sektoruna belədir. Özəl sektorda fərqlidir. Özəl sektorda ikinci sektorun adı necə qoyub? Neft-qaz sahəsində fəaliyyət olmayan, qeyri-dövlət sektoruna aid edilən vergi ödəyicilərin, fizik şəxslərin muzlu işdən aylıq gəlirlərindən vergi dərəcələri aşağıdakı dərəcələrindən tutulur. Bunu da 3 dənə kateqoriyaya bölübdür. 3 ilə bölüb. Birinci il. Yəni 2026-cı il üçün necədir? 2026-cı il üçün bir qaydadır, 2027 üçün birdir, 2028 üçün isə birdir. 2027-26-cı il üçün nə? Deyir ki, sən 2500-ə kimi əmək haqqı alırsansa, onun 3%-dir. 2500-dən 8000 arası əmək haqqı alırsansa, 75 manat üstə gələr, 2500 manatdan 8000 manata olan məbləğin 10%. Nə deməkdir? Bu 75-i biz sağdan alır. 75-i 2500-ün 3%-dir. Yəni 2500 bölünsün 100 eləyir 25, 25 3-ə vurur 75. Bax, budur. Yəni 75 üstə gəl, 2500-dən məsəl üçün artıq sən 10%. Tərz eləsək ki, işçi 9000 pul alırsa, nə olacaq? Olacaqdır. Tutaq ki, 75 manat belə olacaq. 2500 vurulsun 3%, üstə gələk 9000 çıxılsın, məsəl üçün, deyəcək 2500-ün, eləmi? Vurulsun 10%. Bəli. Bu cür olacaq. Aydındır? 10%. Ondan sonuncu 1000 manatında 14%. Bu 625 də onun kimidir. 625 nədir? 625 də odur ki, 625 nədir? Kim deyər? 350 manat, üstə gəlir 75 manat. Hə. Bir də nədir onun adı? 2500-dən 8000-ə kimi olan 10%. Necə? 350 manat, bu 2005-də kimi olan 3%. 14. Yuxarıdakı ikincinin cəmidir də. Məsələn, birincidə 3%-i 75-i götürdü. 625-də oradakının cəmidir, ikincinin cəmidir. Bilsə nəyin cəmidir bu? İkincidəki variant. 8000-dən 2500 çıxanda nə qalır? Qalır 5500. 5500. 10%-i. Bəli, 5500 10% eləyir 550 manat. 550 manat. 550-də 75. Onda 75 gələndə 625. 625. Bax o. Aydındır? Yəni 2026-cı il üçün belə. İndi 2027-də də fikir versiniz 10 ilə 14 olduğu üçün qalıb. Sadə 3% olub 5%. 2027-də də belə olacaq. 3% yox, 5% olacaq. Ona görə gələn 2005-də kimi olan əmək haqqı alanların hamısı
2% əlavə ödəyəcək. Bəli. Burada artı 75 olmayacaq, burada 125 olacaq. Burada 625 olmayacaq. Axı 50 manat artıq, burada 675 olacaq. Yəni gəlirli vergisi bu. Hə, öncədən deyim ki, bu sırf vergi ilə bağlı da. Orada sosial sığorta haqları da var. Biz onunla bağlı, sosial sığorta ilə bağlı ayrıca bir dərsimiz olacaqdır. Biz orada onu izah edəcəyik. 2000 bu hamısı özəl sektorda belədir. Özəl sektoru 3 yerə böl. 2026 üçün budur, 2027 üçün budur, 2028 üçün budur. Ancaq burada ifadə elədiyimiz dövlət sektorunda isə hələ ki budur. Yəni elə bir meyar müəyyən eləməyib ki, ildən ilə dəyişən bir. Niyə? Çünki bunlardan artıq ilk andan 14% tutur. Burada biraz fərqli oldu. Bu ilə kimi 2026-ya kimi özəl sektorda ümumiyyətlə 8000-ə kimi bir zad yox idi. Yəni məbləğ yox idi. O 0%. ...2028-də də hamısı oldu. Burada da nə olub? Burada 3% idi, burada 5% idi, burada 7%. Dəyişən budur. Deməli, 3 dənə ikinci, üçüncü, dördüncü cədvəl özəl sektor və ya neft-qaz sahəsində fəaliyyət olmayan şəxslər üçündür. Ancaq o birinci cədvəlimiz isə sırf dövlət sektoru üçündür. Gücü veriblər kasıblardan vergi alsınlar. Nə bilim, elə şey. 2005'te kimə vəyək gücür? Ancaq 2005'te yuxarı ancaq müdürlər görür də. Elədir də. Ona görə Bəli. balacalardan olmalı. Onlardan da daha fərqli alır da. Məsələn, burada 2005-dən yuxarı ancaq şöbə rəhbərləri, ən yaşlı departament rəhbərləri ola bilər. Bu da banklarda ola bilər. Banklarda ola bilər. Məsələn, böyük şirkətlərdə ola bilər də. Burada artıq 8000-dən yuxarı olanlar da ən yaxşı halda onlar bankın səhmdarları ola bilər. Yəni bunlar ola bilər. Və yaxud direkt bankın məsələn, yəni rəhbərliyi ola, yuxarı səviyyədə olan rəhbərliyi ola bilər də. Yəni adi halda kiçik sektor üçün 2500 qədər pul alanlar üçün 2026-da nə qədərdir? 3%. 2026'da 3%. 2027'de 5%. 7%. 2028'de de 7%. Bəli. İndi mən bunu cədvəl kimi belə də rahat göstərsəm, daha rahat başa düşəsiniz. Baxın, belə. Yəni 2500-ə kimi olan hissə dəyişir. Yəni digərlər sabit. Son isil üçün. Bu da yeni ifadə elədiyim kimi qeyri-neft-qaz və yəni qeyri-neftçi sektoru ilə bağlı. Bank olsun, yəni və yaxud xidmət sektoru. Qida şirkətləri olsun. Bəli. Avadanlıq satan, mebel, çolaq, hamısı. Bəli, dövlət şirkətləri bura daxil deyil. Sən dövlətdə işləməlisən, tutaq ki, publik hüquqi şəxslər də yenə o dediyim birinci cədvəl dövlət kateqoriyasına daxil. Bunun üzərindən gedir, bunun üzərindən yox. Bir də bunu ayrıca olaraq keçirsəm, əlavə məlumat üçün deyim ki, biləsiniz, ilkin məlumat üçün. Burada da məcburi dövlət sosial sığorta haqqı dərəcələri var. 200 manata kimi olanda 3%-dir. Cəmi 25-dir. Sığorta olunan kimdir? Bir də sığorta edən var. Sığorta olunan işçidir, sığorta edən də müəssisə. Yəni, işçi, müəssisə işçini işə götürəndə müəssisə ona görə 25% yəni pul ödəyəsi olur. Onun 3%-ni işçi ödəyir. Bu 3% işçinin əmək haqqısı ilə birlikdə olan məbləğ, əmək haqqısının içindədir.
Ona görə də müəssisəyə də pul ödətdi. Yəni dövlət deyir ki, işçiyə pul verirsənsə, işçiyə deyir ki, sən pul aldığa görə, əmək haqqı aldığına görə sən 3% ödəyəsən. Müəssisəyə deyir ki, sən işçi işlətdiyə görə də sən əlavə də 22% ödəməlisən. Amma 200 manatı 22%, değil mi? 200 manata qədər olan hissəsi belə olur. Bəli, 200 manata qədər olan 22. 200 manatdan 8000 manat olan hissəsi isə 6 manat üstü. 6 manat nədir? 200 manatın 3%-dir. Burada da bilirsən ki, kimsə məsəl üçün 500 manat, məsələn burada 8 manatdan da artıq hissə var ha. Onun da 10%-dir. Yəni işçidən tutulanlar nədir? 3-dür, 10-dur, 10-dur. Müəssisədən tutulanlar hansılardır? 22 də ola bilər, 22-dir, 15-dir, 11. Tutaq ki, ifadə edeyim. İşçi 500 manat pul alırsa, belə olacaqdır. 3% nə qədər eləyəcək? 200 manata keçmək. Eləyəcək 6 manat. 6 manat 300-ün 10%. 300-ün 10% nə qədər eləyəcək? 30 manat. 30 manat. 6 manat da 200 manata. 36 manat işçidən tutacaq. 500 manat əmək haqqı versə, eləmi? O olacaq, məsələn, 464 manat. O 36 manat desenfiyə gedəcək. Hələ vergini ödəməmiş yəni. Bəli, vergi. Hələ buradan sonra vergi var. Bəli. Bunu müəssisəyə deyəcək ki, sən onun nə qədər pul əmək müqaviləsi rəsmiləşdirsən? 500 manat. 522% nə qədər deyəcək? Deyəcək 44 manat. Üstə gələk. Yəni 500-dən də təsə 200 çıxanda qalır 300 manat. 300 manatın da məsələn 15%. Nə qədər eləyir? 45 manat. Deyəcək 99 manatda sən ödəməlisən. Sərfəlidirsə Sağ olsun şirkət. Yəni o görünməyən tərəfdir. Amma şirkətlər özəl sektor belə vəziyyətdədir. Çoxdan da maaşımı hesablamırdım müəllim. Elə düz gəldiyində hesablayıram. Belə olur. Yəni təkcə pul bunu da müəssisə bunu ödəyir. Bunu ödədiyi də bunu sığorta xərci kimi silir. Ancaq bunu silə bilməz. Niyə? Çünki bu 500-ün içindədir. 500-ü birbaşa xərc kimi silir müəssisə. Amma kapital bizim kapital oturur ya müəllim. Desenfiyə yığılan kapital var. Əmək müqavilə 500 manat bağlanıbsa, razı, müəssisənin cibindən çıxan nə qədər puldur? 99 manat, 100 manat. Belə çıxır ki, 600 manat müəssisənin cibindən çıxır, işçiyə də təqribən 450 manat pul çatır. 25%-i ümumilikdə ikisini bir götürür, dövlət büdcəsinə. Bizim kapitala oturur o, yoxsa silirlər onlar? O hissəsini yəni bilmirəm. Yəni o hissəsi daha çox pensiya ilə də. Bizim də kapitalımız var da, yəni sahib birinin pensiyamızın formalaşması da işte onun içində. O buradan formalaşır. Ancaq o necə hesablanır, o mən detallarını yəni bilmirəm, açıq deyil. Bir də qaldı, baxın, icbari tibbi sığorta ilə bağlı olaraq, burada vəziyyət necədir? Yəni, burada da 2500-ə kimi, yəni, icbari tibbi sığorta haqqı dərəcələri. 2500-ə kimi 4%-dir, yox, 2500 manata kimi 4%-dir, 2500 manatına görə 400-də gəl 1%-dir. İkisinin 2%-ni işçidən tutur, 2%-ni müəssisənin özü. 2%-ni də şirkət tutur. Əgər işçi 2 və daha çox iş yerində işləyirsə, bu zaman yəni hər bir iş yerində ödənilən məbləğin ayrıca yəni vergi və sosial sığorta hesablanır və dövlət büdcəsinə ödənilir. Tutaq ki,
Sualınız var yoldaşlar. Yok Sual, müəllim, anladım ben. yani bura kimi bir sualınız varsa buyurun. Benim sualım yok. Yoldaşlar Anlayacağım olmaz. sualınız var mı? Xeyr, müəllim. Tamam. Xeyr. Bugünkü dersimiz bura kimi. Tamam. O zaman sağ olun.